Amerika yanacağının Azərbaycan yanacağı ilə fərqi. 87, 89 və 93 oktanlı yanacaqlar. Burada oktan ədədi bildiyiniz kimi fərqli üsulla hesablanır. 87 qatqısız, 89 müəyyən təmiz saxlamaq üçün istifadə olunan qatqılarla və 93 oktan V-Power Nitro Plus qatqılı yanacaqdır. Qeyd edim ki, 10%-ə qədər etanol tərkibi var. Azərbaycan standartlarında bu 5%-dir. Və dizel yanacağımıza baxsaq, bu əlavə bir qeydi olmadan standart dizel olaraq satılır. Hər halda qatqısızdır və 5%-dən 20%-ə qədər biotərkib ola bilər. Bio əsaslı yanacaqlar istifadə oluna bilər. Ölkəmizdə səhv etmirəmsə, hal-hazırda bunlar istifadə olunmur. Kükürt səviyyəsinə gəldikdə isə burada 15 ppm-ə qədər kükürt ola bilər. Avropa standartlarında bu 10 ppm-dir və həmçinin Azərbaycanın yeni Avro 5 dediyimiz dizelində də 10 ppm-ə qədər kükürt icazə verilir. Bu da yerli dizelin daha yüksək standartlara cavab verməsinin bir göstəricisidir. Benzində isə fərq ondan ibarətdir ki, 89 və 93 oktanlı yanacaqlarda təmizləyici qatqılar mövcuddur və 93 oktanda bu qatqıların konsentrasiyası daha yüksəkdir. Azərbaycanda da təmizləyici qatqılarla yanacaq əldə etmək üçün VIF qatqılarından istifadə edə bilərsiniz.